Ermənidir yeryüzün əhrimani, insanlığın düşmənidir düşməni. Bunu Hafiz Şirazi deyir. İndi siz fikir verin. Ayə, ay molla ölkəsi, sən necə İslam dinən, necə müsəlmansan ki, baxmayaraq ki, Həzrət Peyğəmbərinin ilk elçisində öldürən, qətlə yetirən farslar oldular. Sən necə İslam İran Respublikasısan ki, sənin Firdosi kimi dahi şəxsiyyətin, Ömər Xəyyəm kimi dahi şəxsiyyətin, Hafiz Şirazi kimi dahi şəxsiyyətlərin ola-ola və böyük bir tarix, böyük bir mədəniyyət, yəni nəhəng bir xalqın evlatlarına əvvələ sən şər atırsan, deyirsən ki, ermənilər bizim doğma qardaşımızdır. Hansı ki, bicdən törəyənləri, zinadan törəyənləri, əsli kökü bəlli olmayanları gətirib böyük fars xalqına bağlayırsan, irgən siyasi şovu xatirinə. Həməşə Turan, İran savaşları, tarixən Firdosun şahnaməsi, özü bir yer bu var, qalıb və indi də davam edir. Və ikincisi, demək sən burada qədim fars mədəniyyətin, fars tarixində ləkələyirsən, mırdanlayırsan. Erməni, Sibicdən əmələ gəlir, erməni özü qardaş deməklə. Bu, İran mollalarının birinci böyük mənəvi günahıdır. Mənəvi səhvidir ki, İran xalqı, İran dövləti bunları mühakim eləməlidir buna. Sərhəddə 45 min qoşun yığılır. Bəli, hətta bizi puallar iştirak eləyib burada. Hətta indi dəqiqləşdirilməmiş hələ, amma çox ciddi əsası olan bizim müəyyən bir məntəqələri oradan vırıblar falan, bu faktlar da var. İkincisi, sən adı yora qoyub yazmışsan İran İslam Respublikası. Sən İslamsan, ha? Sən Hasan İslam oldun ki, sən ömrü boyu İslam'a xəyanət eləmişsən, daxildə gəh Şiyyə dövlət yaradırsan, gəh Hindu dövləti, gəh Vahabi, gəh Bərmaki, gündə bir dövlət yaradırsan, adı qoyursan, İslam'a bağlayırsan filan. Əgər sən həqiqətən də İslam dövlətsənsə, onda sən İslamı dəyərləri, İslam maraqlarını niyə müdafiə eləmirsən ki? Sən necə İslam dövlətsən ki, sənin müqəddəs məscidlərinə gətirib donuz bağlayan, oranı mırdallayan, zinadan əmələ gələn hay tayfası müdafiə eləsə, öyrə dünya səviyyəsində. Bu çatda, bu müsəvvidə müdafiə edirsən. Nədir marağın? Niyə qənim kəsilmirsən bu Türk dünyasına? Onsuz da hər şey Allahın rızası ilədir. Sənin bu oyunların, bu pırıllaqların keçməyəcək.